Gördüyünüz toy 2016-cı ildə baş tutub. Toyda çox sayda məşhur və varlı insan var. Amma bizim üçün maraqlı olan əsas iki şəxsdir. Mübariz Mənsimov və onun biznes ortağı Levon Termenjian. Mənsimov sonraki illərdə Türkiyədəki həbsinə qədər və ondan sonraki dövrdə verdiyi bütün müsahibələrdə ermənilərlə biznes ortaqlığını, yaxınlığını qırmızı-qırmızı, pafoslu cümlələrlə danmışdı, amma sənədlər, bank hesabları, bu toydan olan görüntülər tamam başqa cür. Mənsimovu çılpaqlığı ilə ortaya qoydu. Yalancı, riyakar, pula görə ayıya belə dayı deyən, daha dəqiq deyək, erməniyə belə ortaq deyən. Deməli, özü demişkən o azərbaycanlı yox, satqındır. Açıq aydın, yəni, erməni müdürü olan bankalarla belə işləmədim. Kiracılarla işləmirəm. Bunu da şirkəti çox böyük qayıblara gətirir. Önəmli deyil, vətən sağ olsun deyə bir şey var. Erməninin yaxşısı, pisi mənim üçün yoxdur. Mən bunu indi demirəm. Bunu 20 il bundan qabaq da demişdim, büyün də deyirəm və deməyə də davam edəcəm. Mənim üçün hamısı bir arşındadır. Bir azərbaycanlı əgər erməninlə iş görürsə, erməninlə bir stola oturursa, mənim üçün o azərbaycanlı da azərbaycanlıdır. Gördüyünüz toy və orada olan şəxslər haqqında da bir neçə söz deyək. Necə deyərlər? Dostunu göstər, deyim kimsən. Toy olan şəxs Sezgin Baran Korkmaz'ın keçmiş şəriklərindən biri Bərəkət Önərdi. Sezgin Baran Korkmaz kirli pulların yuyulması və digər cinayətlərdə ittiham olunaraq Avropada həbs edildi. Bütün şirkətlər və sərvəti müsadirə olundu. İstintaq zamanı saxlanılan əməkdaşlarının etirafları ilə Sezgin Baran Korkmaz və ortağı Bərəkət Önərin kirli sxemləri tam sübuta yetirildi. Həmin etiraflardakı məlum sxemlərin müxtəlif mərhələlərində Mübariz Mənsimovun rolu da dəfələrlə qeyd olunur. Üstəlik də bu prosesdə Mübariz Levon cütlüyünün əməlləri qabarıq şəkildə ortaya çıxır. Bir azərbaycanlı əgər erməninlə iş görürsə, erməninlə bir stola oturursa, mənim üçün o azərbaycanlı da azərbaycanlıdır.